Livandan İsrailə kütləvi raket hücumu olub. Bu haqda İsrail Müdafiə Qüvvələri məlumat yayıb. Atılan 30-dan çox raketdən 15-i dəmir günbəz hava hücumundan müdafiə sistemi tərəfindən zərərsizləşdirilsə də, yaşayış yerlərinə düşən raketlər də var. Hücum nəticəsində azı 3 nəfərin yaralandığı bildirilir. Qeyd edək ki, hadisə ilə bağlı baş nazir Benyamin Netanyahu Təhlükəsizlik Şurasının təcili iclasını keçirib. Onun hərbi hissə komandirləri ilə məsləhətləşmələr apardığı deyilir. Ölkənin Xarici İşlər Naziri Eli Cohen isə Twitter səhifəsindəki paylaşımında beynəlxalq ictimaiyyəti İsrailə qarşı hücumlara görə məsuliyyət daşıyanlara qarşı açıq bəyanat verməyə çağırıb. Heç kim bizi sınamasın, ölkəmizi, xalqımızı müdafiə etmək üçün bütün lazımi tədbirləri görəcəyik deyə nazir qeyd edib.